Salam, hər vaxtınız xeyir olsun. Bu günləri sizinlə Kitabedə Qorqud dastanından olan Salur Qazanın evinin yağmalanması boyuna baxırıq. Əsərdə ümumiyyəcə sərin giriş hissəsi ilə biz tanış olduqda görürük ki, əsər deyir yazılıqların ümidi, Amid soyunun aslanı və s. və s. Və s. yəni Qazan xanın tərifinə başlayır. Və belə olur ki, bir günləri Ulaşoğlu Salur Qazan, içir, şərabı içir və axırda onun təzir altına düşür və başdır bütün orada olan döyüş igidlərə deməyək ki, sözümü dinliyin, səsmə səs verin. Yata yata yanımız ağrıdır, dura dura belimiz qurudu, durun gəli ovoluyaq. Buna deyəyin kimi, bax burada mütləq diqqətli olun. Birinci onunla razlaşır, Dəlidondaz. Dəlidondaz kim idi? Qyan Sərciq oğlu idi. Bax buna mütləq fikir verin. Deyir ki, hə, gedək daha sonra ikinci olaraq kim razılaşır oyuna? İkinci olaraq Qaraqınıoğlu Qarabudaq. Qaraqınıoğlu Qarabudaq da deyir ki, gedək. Onlar belə dedikdə, atağızlı Aruz Qoca e, bu zaman artıq üçüncü adam Aruz Qoca deyir ki, bəs qeydirsən, öz qərargahının üstünə kimi qoyursan. Yəni sizdən testə soruşsa ki, e, bu sualı kim verir? Aruz Qoca verir. Bax bunlar yadınızdan çıxmasın. Bu hissə ilə bitdi. Qazan dedi ki, mən öz oğlumu 302 qidlə qoyuram evimin keşiyinə və Qonur atını çəkdirir. Dəli Dondaz da Təpəlqaş ayğırına minir. Qazan bəyi qardaşı Qara Günəy isə Göybədəvə atına minir. İndi bu atların adı bizə vacib imtahanda düşə bilər. Deməli, Dəli Dondazda Təpəlqaş qaşqah ayğırıdır. Qazan bəyin qardaşı Qara Günəydir. Qara Günəyin də atı Göybədəvədir. Mininlər və bahar gədlər artıq səfərə. Keçə növbətə səhifəyə. Aha. Deməli, e, burada məsələn bir obraz da göstərir bizə. Aha, burada bir obraz da görürük. Kim idi bu obraz? Bayandır xan düşmənini məğlub edən Şir Şəmsəddin. O da ay, atını minir, gedir. Sonra Pasabardın Bayqurt Bayburt hasarını aşan bəyrək bozda gedir. Qonur atlı qazana keşiş deyən yeyinək də gedir və bir neçə adam gedir. Daha sonra burada katib kafirlərin casusu. Bax, kafir özü görmür. Kafirlərin casusu bunu görür. Gedir, Şöküməliyə xəbər verir ki, bəs belə-belə Qazanxan gedir. Evdə boşdur. O da öz yaxınlarını toplayır, gəlir Qazanbəyən düşərgəsinə. Və kafirlər onun qızıllarını, e, qız, qız, qızıl otaqlarını çapırlar, qızlarını gəlinlərininə aparırlar, atlarının, mininlər qiymətli xəzinəsini, pulunu talan edirlər. Həmçinin 40 incə bəlli qızla boyu uzun bırla xatını əsir aparırlar. Həmçinin Qazanbəyinin anası da Qara Dəvə boynundan aslı gəlir. Qazanxanın oğlu Uruzbəy 300 qidilə, əli boyulub, boynu bağlı getdi. İlək e, Qoca oğlu Sarısalmış Qazanbəyin evi üstündə döyüşdə şəhid oldu. Deməli, kim şəhid oldu? Aha, deməli sarı salmış Qazanbəy'in evi üstündə şəhid oldu. Sizə soruşsa ki, hansı obraz şəhid olur? Sarı salmış şəhid olur. Harda? Qazanbəy'in evi üstündə. Ancaq Qazanxan Qazanınsa bu işlərdən xəbəri yox idi. Soruşsa bizdən ki, testdə Qazanxan bunları bilirdi mi? Xeyr, bilmirdi. Burada əslində öz oğluna demişdi ki, sən qal, amma deməli uruzu da gedir. Deməli, kafir deyir ki, bəli, dil bunu hamısını apardıq. Ancaq bir dənə heyfimiz qalıb. O da deyir, nə heyfimizdir? Qazanın e, dərbənddə olan 10000 qoyunu. Biz deyək, əgər o qoyunları da götürsək, qazana çox böyük zərər var. Şöhrlü məliklər razılaşır, deyir ki, yaxşı. Aha, keçməblər altə və razılaşırlar, qazanın evi e, e, atlar istinə gedirlər. Bu zaman yatarkən birinci olaraq qaraca çoban, bax mütləq qeyd edim, birinci qaraca çoban yuxu görür. Birinci qaracı çoban yuxu görür, ayağa durur və öz qaban gücü və dəmir gücü adlı iki qardaşını yanına çağırır. Və yanına çağıranda başlayır ona danışmaq. Qaracı çobanın üstünə üç kafir alır və deyir: "Qaranqı, qaranlıq axşam olanda qayğılı çoban. Qar yağış yağanda od ocaqlı çoban. Südü, pendiri bol, qaymaqlı çoban. Qazanbəyin qızıl tağlı ocaq evlərini biz yığmışıq." Deməli, kəfirlər özləri qaracı çobana deyir. Yəni qaracı çoban özü öyrənmir. Elə kəfirlər özü deyir. Tövlət övladlarına aparmışıq, arvadına aparmışıq və s. E, sonra Aha, sonra deyir ki, ay çoban, uzaqda sən, yaxındasan, bəli gəl bizə salam ver, səni öldürməyə, şöklü mələyin yanına aparıq, sənə bəllik verək. Deməli, şöklü mələyin adamları ona bəylik təklif edir. Birinci yoxuna kim görmüşdü? Qaracı çoban görür. Durur neyinəyir? Narahat olun, yoxsa öz iki qardaşı, də, e, dəmir gücü və qalan gücüyə danışır. Çoban deyir: "Boş-boş danışma, itim kafir. İtimlə bir yalaqdan yal açan azğın kafir. Altındak, altındakı, altındakı alaca atını nə öyərsən? Ala başlı keçincə görünməz mənə. Başındakı dəbilqəni nə öyərsən ay kafir? Başındakı bürgüncə görünməz mənə." Aha. Sonra burada deməli deyir ki ə allı qoca sapandımca görünməz. Mənə uzaqdasan, yaxındasan, bəri gəl igidlərin zərbəsini gör, sonra get. Kafirlər təkrefsiz at təbdirələr. O səfdirələr və ə, artıq onlar o qədər atırlar ki, ikisini atanda 3-ü 4-ü yıxır və kafirlərin deməli qaraça çoban sapandın ansına daş qoyur və o atanda artıq qaraça çoban 2 də atırdı, 3-ü 4-ü, və bundan kafirlər qorxuya düşürdülər. Ə, və bu ə, kiçik bir döyüş prosesi zamanı Qaraca çobanın iki qardaşı şəhid olur. Sonda çoban daşır dükanır, qoyun demir, keçi demir, hamısını qoyur və kəfirə yaxmağa çalışır. Və bütün bunlardan sonra kəfirlər artıq qorxur, deyirlər ki, arşı gözündə qalsın, bu çoban bizim hamımızı qıradır. Buna görə də qorxub özləri qaçırlar. Deməli çoban şəhid olan qardaşlarını elə döyüş yerindəcə dəfn elədi, təpə düzətdi, oxmaq yandırdı və ağladı. Başladı sazır qazanı çağırmaqə. Ha, demə, həmin period ərzində Salur Qazan özdə bir qayğılı yuxu görür və deyir: "Qardaşım Qara Günə, bilirsənmi yuxumda nə göründü? Qara qayğılı əhvalat gördüm." Öz qardaşı Qara Günəyə danışır. "Gördüm ki, yumruğumla bir şahin çırpınıb quşumu əlimdən alır. Hündür evimin üzərindən göydə ildırım çaxır." Deməli nə görür? Quş görür, ildırım görür. Və qara dumanı düşərgəmin üstünə bürüdüyümü gördüm. Qara dəvənin ənsəmdən qapdığını gördüm. Gördüm ki, qara saçım qarğı kimi uzanır. Uzandıqca gözüm ürdür. Və deyir ki, bu yuxunu yox. Deyir qara bulud dediyin sənin taleyindir. Deməli, qara buludu nə oldu? Taleyin. Qar və yağmur dediyi sənin qoşunundur. Saç deyir qarğıdır, dərtsərdir, qanı isə qaranlıqdır. Deyir bu qədərini mən yazdım, qərisini Allah yozsun. Deməli yoxsunu kim yozursa, o qurqazanın qardaşı Qara günə. O belə deyəndə qazanxan əsəbləşir və narahat olur, deyir ki, mən gedirəm yurduma yuva çəkib, yurdumu baş çəkəcəm. Əh, davam edək aşağı və o gəlir, çatır, o gəlib çatanda bir cədiqə, aha. Gördü ki, yurdunda bir tayı qalquzuğun dolaşır, yurdu ilə xəbərləşdi, görək nə xəbərləşdi. Burada xəbərləşmə prosesləri bizim üçün vacibdir. Testis imtahanına düşür. Ki Qazanxanın soraqlaşdığı obyektlərin bizə deyil. Burada yurdu ilə, birinci yurdu ilə soraqlaşır deyir ki qohumlu qəbiləli komam yurdum qulanla sığına sığına kəkə qonşu yurdum sənin düşmən haradan təlayıb gözəl yurdum uca evimin tikiləsi oğlum uruzun oxatdığı yer nişan qalmış bax belə deyir və bu halı gördükdə onun gözləri dolur və daha sonra isə qarşını su çıxır başlayır su ilə deməli birinci yur Oy. Birinci yurddu, sonra sudur. Deyir su Allahın üzünü görüb və başlayır suya deyir ki, ağac gəmiləri atıb tutan su, Həsənlə Hüseynin həsrəti su, Aişə ilə Fatimənin bağışı. Deməli Həsən, Hüseyn, Aişə, Fatimənin adını çəkir. Daha sonrakı qurdla rast gəlir. Qurdla rastlaşır və deyir ki, qurd üzü uğurludur. Suya deyir ki, Allahın üzünü görüb. Qurd da deyir ki, qurd üzü uğurludur. Və ona da danışır ki, Aha, qar ağlı axşam olanda, günü doğulan, qarla yağış yağanda ər kimi duran, qaraçıq atları kişləştirən və s. üzərlə belə deyir və qurtdan da köçür və nəhayət, nəhayət Ah, Qurtla soraqlaşır, sonra gəlir Qaraçay çobanın yanına. Qaraçay çobana o hadisələri danışanda Qazan çox əsəpləşir. Deyir: "Bəs niyə belə deyirsən? Mən öz qardaşdanın şəhid verdim, ancaq sənin bir şeyini belə vermədim." Sonra Qazanxan deyir: "Mən gedirəm." Çoban da ondan getmək istəyir. Deyir: "Bəs acımışam, Qazanxan deyir: "Yeməyə nə isə var." O da deyir ki: "Həbədən qoyunum var, oturaq yeyək." Aha. Sonra o oturdular, fikirləşdi ki, e, Qazanxan fikirləşdi ki, bəs mən indi qaraçı çobandan getsəm, keçəcəklər ki, mən e, yəni heç nə şey bacarmıram da, yəni çoban olmasa da, onda məni məğlub edə bilməzdi. Ona görə də e, çobana bir dənə ağac sarıya sarır və onu qoymur getməyə. Çobana deyir ki, "Ada çoban, qarın qarının açmam, aç, açmamış, gözün qaralmamışkən bu ağacı qopar, yoxsa səni burada qurt quş yeyər." Ə sonra o ağacı qoparır, çoban da aparmaq, çoban aparmaq istəyir özü ilə. Soruşur ona, bu nədir? O da deyir ki, mən ona görə o sən kəfiri bassan, qarının acal, mən də bu ağacla sənə yemək bişirərəm. Bunu deyəndə razılaşır və ona deyir ki, səni ilxlama başçı qoyaram. Baxın, ilxlama başçı qoyaram. Və yadınıza gəlirsə, ona ə, düşmən ordusu bəyliq təklif edəmişdi. Qazan xansə deyir ki, səni başçı təyin edərəm. Və ikisi də yola düşürlər. Sonra Şökri Məlik deyir ki, bilirsiniz, Qazanı necə heyf qoyaq? Gəlin Burlax xatını gətirək bayda paylaşım. Bunu eşidir Burlax xatın, qorxur və ondan soruşurlar ki, hansınıza desələr, siz də 40 yerdən səs verərsiz. Dahil tapa bilmirlər. Onda deyir, gəlin Uruzu biz çängəldən asaq, ağətindən qıymı çəkək, qovurma bişirək. Kim yedə o deyil, kim də isə, onda deməli odur və şarabı da o paylaşsın. Bu bulaxatını oğlun yanına gəlir, baş verənləri danışır. O baş verən danışanda deyir ki, e, bəs mən deyir, ağzın qurusun, ana dilin qurusun ana və deyir, deyir ki, hamı bir yeyəndə sən iki yey, atamın qeyrətini İyilərə salma belə deyir. Bu hissədən də oxuya bilərsiniz. Daha sonra ə, oğlan belə deyəndə gözün yaşı axmağa başlayır və ə, uruz deyir ki, niyə ağlayırsan? Niyə zahar edirsən? Bağrımı, başımı, bağrımı, ürəyimi niyə dağlayırsan? Keçmiş günlərimi niyə andırırsan? Və anası belə bu hadisəyə dözə bilmir və gedir 40-cı bellinin arasına girir. Sonra onu e, uruzu tutub düşmən ordusuna gətirir. Uruz deyir ki, "A kafir amandır, tanrının birliyinə şübhə yoxdur. Qoy mən bu ağacla danışım və e, ağacə müraciət edən o obraz Uruz obrazıdır. Ona Məkkə eləmədiyinənin ağacı, ağ ağ qabısı ağac, musiqi kəlimin əsası ağac" deyə müraciət edir sonra hönkür hönkür ağlayır və burada artıq yavaş-yavaş döyüşlər başlamağa çalış baş başla, yavaş-yavaş başlayır və bu zaman e, deməli kafir ona deyir ki, qızıl tacı evinə gətirmişik və s. və baş verənləri danışır. Çoban isə deyir ki, e, ey dinsiz, huşsuz kafir, ahənsiz, başsız kafir, quruyubdur, sular gəlməz, qocalıbdır, sənə oğul verməz. Burda artıq digər e, igidlər yavaş-yavaş səhnəyə daxil olur, döyüşə, səhnəsinə daxil olurlar. Və həmsödür döyüş səhnəsindən daxil olur. Mən indi bu hisslərinizi uzun çəkmək istəmirəm sizə. Və axırda Qazanbəyin qardaşı deməli e, kafirin bayrağını qılınclayıb yerə salır. Bunu kim eləyir bu boydu? Qazanbəyin qardaşı eləyir. Am uruzunu itməyib boyunda isə e, deməli e, bura xatna edir. E, sonra O min kafiri qılançdan keçilir. Oğuz igirlərlə 500 şəhid olur. Qaçanı qovmur, aman deyənə öldürmür və böyük bir qənimət əldə edirlər. Qazanbəy öz, öz yurdunu, Arva uşağının xəzinəsini alır, geri dönür və sonda isə han dediyim əybəy yerəndilər. Dünya mənim deyənlər, əcəl aldı, yer gizlədi, fani dünyaya kimə qaldı? Gəlimli gedimli dünya, sonu ucu övümlü dünya. Və belə deyərək artıq biz əsərin sonunu görə bilərik. Deməli, burada ikinci boydu Oğuz həyatından alınıb və bu zaman Qazan koca. Deməli, ümidcə bu epos Oğuzların mübarizəsini əks Yalnız mübarizəsi əks etdirmir. Burda xalqımızın mənəviyyatı, psixologiyası, həyata baxışı və sairəni öyrənmək üçün bu əsərin bizdə çox vacib əhəmiyyəti var. Düşmən obrazı var idi, şökh deməliyi obrazı var idi, hiyləgər və amansız obrazı idi. Dastan da biz ənənlərin gücünü görə bilirik, ancaq nəzrinə nəsib o qədər kəskin şəkildə fərqlənmir. Burada bir obraz var ki, burlaxatma obrazıdır. Oğuz elinin mənəvi dəyərlərinə layiqətli daşı baş xsi kimi çıxış edir. Qazanbəyin oğlu var idi, Uruz idi, elə bəlkə boşa düşməmiş, cəman öz keyfiyyətləri ilə seçilən ailəsalayiq qrupu idi. Eposun biz bilirik ki, hər boyu var və hər boyu da ayrıca sujet xəttidir. Yəni kifayət qədər maraqlı sujet xətti olan boylardan ibarətdir. Ancaq eposun ümumi ideyası və məzmunu boyları bir-birinə çox sıx şəkildə bağlıdır. Ə, mən deməli ümumiyyətcə o Dədə Qorqud Oğuz evinin ağsaqqalıdır, döyüşlərə getmir, ancaq igidlərə ad verir, onların fonunda isə gəlib xeyir dua verir. Bəs sizdən soruşsa ki, Oğuz evinə kim başçılıq edir? Biz Bayandır Xanı keçəcəyik. Bayandır Xan haqqında dastan da geniş məlumat verilməsə də adı çəkir, o da döyüşlərdə iştirak etmişdir. Qazan Xan isə Bayandır Xandan sonra gələn ikinci obrazdır. Burada ə dastanda toxunan mövzuları çoxsu, bu günkü də çox aktualdır. Burada İslam adətən məlinin tam şəkildə olmadığını görürük, çünki bir tərəfdən namaz qılarlar, bir tərəfdən şəraq içirlər. Eposun ilk söyləyəni Dədə Qorqud olmuşdur. Dədə Qorqud haqqında da müxtəlif rəvayətlər var. Ümumiyyətlə epos versiyaları da var. Mənim müxtəlif müxtəlif versiyaları da var. Əsər haqqında həqiqətən ki, Oğuz elilərinin qarşısında duran ən başucaq problem o vətənin toxunulmazlıq məsələsi idi. Digər qaldı orada nəzəri xüsusiyyətlər məthəm tutalım ki, burla xatın kişəçim arasında qalır. Oğuz xanın övə tək, getmək təklifini kim təklif edir? Və sərə kim sualları artıq sual izahında verəcək. Sadəcə yadımıza saxlayırıq ki, Qazan xanın xəbərləşdiyi köpək Qaraca çobanın köpəyi idi. Suallahın üzünü görmüşdür ifadəsi Qazan xanın dilindən deyil, ancaq əməkçi eləmədiyinin ağa axı, qapısı ağac ifadəsi isə Uruzun dilindən deyil. Birə. Eee indi qaldı o nəzəri xüsusiyyətləri hansı ki, sual-cavab şəklində biz buna baxa bilərik və bundan sonra inşallah növbəti dərslərimizdə daha ətraflı tanış olarıq. Əsas odur ki, məzmununa və təhlili ilə ətraflı tanış ola bildik.